Hər vaxtınız xeyir. Ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Misiya TV-nin studiyasında Leyla Səməndərdir. Özbekistanın hazırki dövlət başçısı Şavkat Mirziyayev iyulun 9-unda keçirilən prezident seçkilərində 87,5% səslə qalib gəlib. Bu barədə ölkənin Mərkəzi Seçki Komissiyasından bildirilib. Prezident İlham Əliyev Özbekistan Respublikasının prezidenti Şavkat Mirziyayevi Azərbaycana dövlət səfərinə dəvət edib. Dəvət Azərbaycan prezidenti Özbekistan liderinə zəng edərkən çatdırılıb. Dəvət minnətdarlıqla qəbul olunub. Dövlət başçıları iki tərəfli münasibətlə və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparıblar. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ilun onu müqəddəs taxt tacın dövlət katibi kardinal Pietro Parolini qəbul edib. Bu barədə Azərbaycan prezidentinin mətbuat xidməti məlumat yayıb. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan və ABŞ lideri Joe Biden arasında telefon danışığı olub. Görüşdə İsveçin NATO-ya üzvlüyü və F-16 məsələsi müzakirə edilib. Misyas xəbər verir ki, telefon danışığı ilə bağlı Türkiyə prezident administrasiyasının sosial media hesabından paylaşım edilib. Paylaşımda liderlər Vilnüsdə üz-üzə görüşmək və Türkiyə-ABŞ ikitərəfli münasibətləri və regional məsələləri ətraflı müzakirə etmək barədə razılığa gəliblər deyə qeyd olunub. Rəcəb Tayyib Ərdoğan İsveçin terrorla mübarizə qanunvericiliyində dəyişiklik edərək düzgün istiqamətdə müəyyən addımlar atıldığına, lakin terror təşkilatı PKK, PYD, YPG tərəfdarlarının terroru sərbəst şəkildə tərifləyən nümayişlər keçirməyə davam etdiyini və bunun da atılan addımları puç etdiyini bildirib. Türkiyənin F-16 tələbinə verdiyi dəstəyə görə ABŞ prezidenti Bidenə təşəkkürünü də bildirib. Bugün Türkiyə Ali Məhkəməsinin sədri Mehmet Akarca və Ali Məhkəmənin baş prokuroru Bekir Şahinin Naxçıvan Muxtar Respublikasına işgüzar səfəri başlayıb. Səfər çərçivəsində qonaqlar ümumili lider Heydər Əliyevin Naxçıvan şəhərindəki abidəsini ziyarət edib, önünə güllər düzüb, ehtiramlarını bildiriblər. Sonra Azərbaycanın baş prokuroru Kamran Əliyev, Mehmet Akarca, Bekir Şahin və digər qonaqlar Heydər Əliyev muzeyinə gələrək dahi şəxsiyyətin həyatını və çoxşaxəli dövlətçilik fəaliyyətini əks etdirən eksponatlarla tanış olublar. Fövqəladə Hallar Nazirliyi küləkli hava şəraiti ilə əlaqədar əhaliyə növbəti dəfə müraciət edib. Fövqəladə Hallar Nazirliyindən daxil olan müraciətdə deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə bugün və sabah Bakı şəhəri və Abşeron yarımadasında külək əsəcəyi, arabir güclənəcəyi gözlənilir. Yay fəslində insanların istirahət üçün çimərliklərə üz tutduğunu nəzərə alaraq Fövqəladə Hallar Nazirliyi küləkli havada dənizə girməyin təhlükəli olduğunu bir daha xatırladır. Həmçinin güclü külək baş verən yanğınların söndürülməsi əməliyyatını çətinləşdirdiyindən küləkli hava şəraitində yanğın təhlükəsizliyi qaydalarına xüsusilə ciddi riayət edilməlidir deyə məlumatda qeyd olunub. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Ukraynadakı münaqişəni 5 dəqiqəyə bitirə bilər. Misyaz Ukrayna mətbuatına istinadən xəbər verir ki, bunu Ukrayna lideri Volodymyr Zelenski deyib. Əgər biz münaqişəni Ukraynanın bahasına başa vurmaqdan, bizi ərazilərimizdən imtina etməyə məcbur edilməkdən danışırıqsa, düşünürəm ki, bu yolla Biden hətta 5 dəqiqəyə də onu bitirə bilər. ABŞ-ın keçmiş prezidenti Donald Trump-ın münaqişəni bir günə bitirə biləcəyinə dair dediklərini xatırladan Zelenski, onun artıq belə bir şansının olduğunu qeyd edib. Onun belə bir imkanı yaranmışdı, amma görünür, başqa prioritetlər var idi, deyə Zelenski bildirib. Türkiyə Silahlı Qüvvələri İraqın şimalında keçirdiyi antiterror əməliyyatı nəticəsində PKK terror qruplaşmasının rəhbər şəxsini məhv edib. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, Batman Serzan Mavakod adlı Ferit Yüksəl zərərsizləşdirilib. Türkiyənin şimal bölgəsində yağan güclü yağış sel və daşqınlara səbəb olub. Misyas Türkiyə mətbuatına istinadən xəbər verir ki, xüsusən Qaradəniz bölgəsində leysan yağışlar həyatı iflic edib. Həmin ərazidə minə yaxın torpaq sürüşməsi faktı qeydə alınıb. Seldən zərər çəkən vilayətlər arasında yer alan Zonguldak, Qarabük, Bartın, Ordu, Bartın və Samsunda yollar göllərə çevrilib. Meteorologiya Ümumi Müdirliyi yağıntıların iyulun 10-u bazar ertəsi günü də davam edəcəyini bildiriblər. Qaradəniz bölgəsindəki 13 əyalət üçün narıncı kodlu xəbərdarlıq edilib. Daşqınla mübarizə üçün qruplar səfərbər olunarkən Daxili İşlər Naziri Əli Yerlikaya 23 vətəndaşımız helikopter, 73 vətəndaşımız isə qayıq və inşaat texnikası ilə xilas edildi deyə bildirib. Şəmkirdə 16 yaşlı oğlan özünü öldürüb. Oxaz xəbər verir ki, Şəmkir rayon sakini 2007-ci il təvəllüdlü şəxs ötən gün nişan məclisindən qayıtdıqdan sonra özünü asaraq öldürüb. Faktla bağlı araşdırma aparılır.
Bu saat olan xəbərləri təqdim etdik. Növbəti buraxılışımızda görüşərik. Sağ olun.